Məncə bir çoxumuz boş vaxtlarımızda film izləməyi çox sevirik. Aksiyon filmləri, dram filmləri, elmi fantastik filmlər, yoxsa komediya filmləri? Biz bu kateqoriyaları istənilən qədər artıra bilərik. Bəs necə olur ki, bu filmlərin hər biri bizə fərqli-fərqli emosiyalar yaşadır? Ümumiyyətlə, bu səbəblərə uyğun olaraq, məsələn, ssenarinin düzgün qurulmasını sadalaya bilərik. Bundan əlavə, işığın düzgün quraşdırılması, kompozisiya, aktyor, aktrisaların peşəkarlıq dərəcəsi və s. Yəni, bir çox səbəblər var. Lakin, əsas səbəblərdən biri də video çəkilişinin professionallıqla icra edilməsidir. Təbii ki, bu işin sirrini bilməyənlər üçün çox normal və asan görsənə bilər, lakin bu belə deyil. Gəlin bunu bir də bu işin peşəkarından soruşaq. Mən bir bloqer Fatimə Ağabalayeva bugün Mədəniyyət və Sənətkarlıq üzrə Bakı Dövlət Peşə Mərkəzinin məzunu, video çəkiliş üzrə ixtisaslaşmış Ağa Qurban ilə birlikdə bütün bu sualları cavablandıracaq. Salam Ağa, bizə özünü tanıda bilərsən? Mən Ağa Qurban, 23 yaşım var, 15 yaşımdan bu sənətə məşğulam. Mədəniyyət və sənətkarlıq üzrə Bakı Peşə Mərkəzində 2 il təhsil aldım və oranı bitirdikdən sonra TV-də işlədim. Bir müddət sonra işləyəndən sonra dostlarımla, bu sahədə olan dostlarımla qərar verdik ki, yəni, niyə də öz şirkətimiz olmasın və adını da fikirləşdik. X-Pro Media şirkətini qurmağa qərar verdik. X-Pro Media sosial media marketingini ümumiyyətlə yaratmaqda səni nə ilhamlandırdı? Bu işə necə başladı? Heç TV gəliri bizi qane etmirdi. Onun üçün fikirləşdik ki, öz gəlirimiz, öz işimiz olsun, yəni daha gəlirli olsun. Elə SMM şirkətini yaratdıq, X-Pro Media-nı yaratdıq. Bu işi ilk addımları da İlk pulsuz işlədik, yəni müştəriyə özümüzü tanıtdıq, işimizi göstərdik. Portfolio yığmaq üçün pulsuz işlədik nə qədər vaxt. Ondan sonra, yəni işimizi göstərəndən sonra, yəni gəlirimiz də oldu yəni. Sosial media marketingi Azərbaycanda nə dərəcədə aktualdır? Ümumiyyətlə bu sahəni qazançlı sahə kimi hesab edə bilərik? Gəldi ki, qazançlı olub-olmamasına, yəni bu işdə ağıllı, səbirli və düzgün addım atdıqda çox qazancılı sahədir bu sahə. Hansı məşhur şəxslə və yaxud hansısa məşhur layihə üzərində bir iş qurmusan və bu məşhurlarla, həmin məşhur layihələrlə işləyən zaman hansısa çətinliklə üzləşmisənmi? Bir də bu çətinlikləri aradan qaldırmaq üçün nələr eləmisən? Bəli, bir çox məşhur şəxslərlə efirdə işləmişəm, amma heç birinə problem olmayıb. Lakin bir dəfə bir rayon çəkilişində televiziyada olanda başıma bir hadisə gəlib, 3 nəfər gedmişik rayona, biz də Velişanda MTV ilə səyahət idi. Biz o vaxtda 3 nəfər gedmişdik, yox, 4 nəfər, rejissor aparcı, o bir operator mən. Neysə, orada dağlara falan çıxırdıq. Neysə, elə vaxt oldu ki, çox hündür dağ idi. Orada dağlara da çıxmaq asandı, düşmək çox çətindir. Mənim də əlimdə 15 kiloluq kamera, çin kamerası. Neysə, qız çıxıb yuxarıda ağlayır eləyir və sejissor da mənə deyir ki, çıx qıza kömək ilə, həm onu orada ağlamağını çək, həm də çıx kömək ilə düşmək ilə. Neysə, mənə bir tərə çıxartdılar orada kamerə ilə. İndi qızı orada mən ağlamağını falan çəkdim, elədim. İndi qaldı düşmək. İndi mən bilmirəm, qıza kömək eləyib, yoxsa özüm düşürüm. Orada elə bir nüans oldu, amma axir necəsə düşüyor. Səni ən çox qürurlandıran layihən hansı olmuşdu? Hələ ki, ən uğurlu işim Qisas adlı qısa metrajlı bir filmdir, onu seçmişdim. Bir sifarişi nə qədər vaxt ərzində bitirirsən? Ümumiyyətlə, sifarişin bitmə mərhələləri, ümumiyyətlə, bitənə qədər hansı mərhələlərdən keçir? Demək, o vaxt sifarişdən asılıdır. İkincisi, yəni bu iş komanda şəklində olur. Birinci gedirik, məkana baxırıq, sonra ssenari yazılır, sonra rejissor gəlir. Gedirik məkandan sonra işıqlanmaya falan baxırıq, ona uyğun işıqlanma falan gətirir, işıqlar falan gətiririk, texnika gətiririk və bu işin müddəti yoxdur.
bir ildə də verə bilərik, bir saatda da verə bilərik. O baxır işə, işdən işə dəyişir bu. Çəkilişdən əhəmiyyətli olan nədir? İşıqlandırma yoxsa kompozisiya? Mənə görə işıq və kompozisiya ikisi birlikdə bir vəhdət təşkil edir. Amma mənə görə əsas birinci işığı bilməlisən ki, beynində o kompozisiyanı qura biləsən, yəni. Professionallıq da budur zaten. Gələcəkdə sosial media marketing sahəsində hansısa bir dəyişikliyi və ya yeniliyi gözləyirsən? Bu işdə daha çox görmək istəmədiklərim var. Hansı ki, kanvacılar, ucuz SMM-şini görənlər, hər əlinə telefon alıb özünə mobilyoqraf deyənlər, bunları bu sahədə görmək istəmirəm. Çünki bizim bu sahəni, bu işi daha da ucuzlaşdırırlar və daha da keyfiyyətsizləşdirirlər. Oxuduğun peşə mərkəzinin sənin həyatında nə kimi faydası və qatqısı oldu? Bəli, çox qatqısı oldu. Mən bu peşə məktəbinə gəldim və orada kino rejissor Elşən Zeynalovun tələbəsi oldum və o mənə daha çox motivasiya verdi. Ondan sonra mən bu sahədə özümü gəlişdirdim və hələ də gəlişdirməyə davam edəcəm. Səncə, insan həyatında peşənin nə kimi əhəmiyyəti var? Mənə görə peşənin insan həyatında rolu çox böyükdür. Çünki bir insan bir peşəni professional dərəcədə bilirsə, yəni mənə görə o insan ali təhsilli insandan bir səviyyədədir. Burdan gənclərimizə, şagirdlərə, tələbələrə nəyi çatdırmaq istəyirsən? Burdan gənclərə onu demək istəyirəm ki, bir sənəti seçirsinizsə, sevirsinizsə, axıra kimi gedin və o sənəti daha professionalcasına inkişaf elətdirin.